Hörmətli tamaşaçılar, gündəmin əsas siyasi mövzuları ilə siyasi baxış verici yenə də 2 saat internet televiziyasının efirində görüşünüzə gəlib. Hər zaman olduğu kimi bu gün də mövzu ilə əlaqədar studiyamızın qonağı var. Belə ki, siyasi elmlər doktoru professor, Milli Məclisin deputatı Elman Nəsirov bu gün studiyamızın qonağıdır. Elman müəllim, xoş gördük studiyamızda sizi. Elman müəllim, ilk olaraq Cənub Qaz Dəhlizinin məşvərə şurasının 4-cü iclasına bağlı fikirlərinizi öyrənmək istəyirəm və məlumdur ki, iclas bu gün keçirdi, hələ təzədir. Yəqin ki, proqnozlarınız az da olsa olacaq. Bəli, bu bir həqiqətdir. Cənab Prezident İlham Əliyevin sədrliyi ilə Cənub Qaz Dəhlizi Məşvərə Şurasının sadəcə 4-cü artıq iclası başa çatdı. Varından göründüyü kimi 3 dəfə artıq bu iclas olmuşdu və yenə də adından göründüyü kimi sırf Cənub Qaz Dəhlizinin Avropanın bu mega layihəsinin reallaşılması ilə bağlı yaradılmış bir Məşvərə Şurasıdır və 7 ölkə təmsil olunur, xüsusilə də 2-ci Məşvərə Şurasında düz nə az, nə çox, düz 12 imza oldu. 12 imza dəstəklədi ki, deməli, Cənub Qaz Dəhlizi qurulmalıdır, işə salınmalıdır və buna necə deyək, yaşıl işıq yandırıldı. Məqsəd nədir? Yəni, bu Məşvərə Şurasını keçirməkdən. Və yeri gəlmişkən, hər il artıq Məşvərə Şurasının iclasları fevral ayına təsadüf edir. Məqsəd onunla bağlıdır ki, Cənub Qaz Dəhlizinin, yəni təxminən 40 milyard dollardan dəyəri yüksək olan bir layihənin həyata keçilməsi prosesinin real vəziyyəti necədir? Hansı, deməli, artıq nəticələr əldə olunub? Və eyni zamanda bu prosesdə hansı mümkün çətinliklər var? Eyni zamanda həmin çətinliklərin aradan qaldırılması istiqamətində nə kimi addımlar atılmalıdır? Və bu istiqamətdə əsas müzakirələr gedir və Cənab Prezident də bugünkü həmin o toplantıda, iclasda çıxış elədi və Azərbaycanın uğurlu enerji siyasətini yenə də faktlarla, argumentlərlə bir daha izah etdi və dedi ki, yeni Cənub Qaz Dəhlizi artıq reallaşmış bir deməli layihədir. Çünki Cənub Qaz Dəhlizində bilirsiniz ki, 4 mühüm komponent var. Bu ilk növbədə Şahdəniz layihəsi ilə bağlıdır. Şahdəniz, deməli, Söhbət Şahdəniz 2 layihəsindən gedir və o təxminən artıq demək olar ki, bu istiqamətdə bu layihə çərçivəsində işlər yekunlaşmaqdadır. Bundan savayı ikinci mühüm komponenti bu Cənub Qafqaz deməli kəməridir. Cənub Qafqaz kəməri isə bu Azərbaycanla Gürcüstanı birləşdirən bir kəmərdir. Və bu istiqamətdə işlər də xeyli artıq söhbət 90%-dən çox işlər görülüb. Və üçüncü mühüm komponent bu TANAP-dır və dördüncüsü TAP-dır. Bilirsiniz ki, TANAP layihəsi bu artıq Azərbaycan qazının ta gətirir Türkiyə sərhədlərinə qədər çatdırılması layihəsidir. TAP isə, daha doğrusu Türkiyəyə kimi TANAP layihəsindən qaz reallaşır. TAP isə artıq Türkiyədən qazı götürür. Bu, deməli, dənizin dibi ilə, Adriatik dənizin dibi ilə gedib İtaliyanın cənubuna çıxır ki, bunda TAP layihəsi onu reallaşdırır. Hər iki layihə üzrə də işlər xeyli yüksək sürətli gedir və bu dəfəki iclasda da bu istiqamətdə geniş ətraflı məlumat verildi. Yeri gəlmişin Avropa İttifaqının enerji məsələləri üzrə vitse-prezidenti də iştirak edir. Bu toplantıda və Cənab Prezident onun artıq ayrıca görüşü də keçirildi. Yəni, bunlar o deməkdir ki, Cənub Qaz Dəhlizi çox uğurlu layihələrdən biri olan, Avropanın ən deməli mühüm layihələrindən biri olan bu layihə istiqamətində işlər artıq yekunlaşma üzrədir. Və 2018-ci ildə, yəni bu il ərzində bu layihə çərçivəsində daha ciddi adımların atılması gözlənilir və 2020-ci ildən isə ilkin mərhələdə 16 milyard kubmetr qazın Avropaya satılmasından söhbət gedir. Daha dəqiq desək, həmin qazın 6 milyard kubmetrini Türkiyə özü alır öz tələbatı üçün, 10 milyard kubmetr qaz isə deməli, bu Avropa bazarına çatdırılır. İlkin mərhələdə belədir, amma sonraki mərhələdə təxminən onun 30 milyard kubometrdən artıq səviyyədə, deməli, ixracı məsələlərdə, perspektivdə gündəmdə. Təşəkkür edirəm Elman müəllim ətraflı cavabınız üçün və hər dəfəsində önəmli hadisələr ərəfəsində görüşümüz alınır. Bu dəfəki müsahibəmiz də olduqca önəmli bir ərəfədədir. Aprel ayının 11-də ölkəmizdə prezident seçkiləri keçiriləcək. Ümumiyyətlə, sərəncam prezident seçkilərinin 2018-ci ilin oktyabrında keçirilməsi nəzərdə tutulan prezident seçkiləri aprel ayının 11-də təyin edildi. İstərdim sərəncamın nəzərdə tutulan siyasi səbəbləri bizim üçün açıqlayasınız və necə düşünürsünüz, hazırda ölkədə seçki mühidi hansı səviyyədədir?
Bəli, yaxşı sualdır və hesab edirəm ki, bu günlər bəli, məs ən aktual məsələ budur. Yəni bundan əhəmiyyətli, bundan vacib ikinci məsələ yoxdur. Çünki ölkəmizin ictimai-siyasi həyatında bu mühüm bir hadisədir, ölkədə prezident seçkilərinin keçirilməsi. Və yeni yeri gəlmişdə onu deyim ki, Yeni Azərbaycan Partiyası artıq özünün qurultayında, deməli, fevral ayının 8-də keçirilən qurultayında, 6-cı qurultayında bir mənalı şəkildə Azərbaycan Prezidenti Cənab İlham Əliyevin namizədliyini artıq təsdiqləyib və eyni zamanda MSK-ya müvafiq sənədlər bununla bağlı verilib və mart ayının 19-dan ta aprel ayının 10-da qədər, saat aprel ayının 10-da səhər saat 10-a qədər təbliğat təşviqat kampaniyası həyata keçiriləcək. Və artıq namizədlərin verilməsi prosesinə başlanılıb və Yeni Azərbaycan Partiyası əslində, bəli, seçki hazırlıq prosesinə indi daha intensiv başlayıb. Amma daha dəqiq desək, daha düzgün ifadə etsək, Yeni Azərbaycan Partiyası hər zaman elə seçki hazırlaşır və hər zaman onun fərqindədir ki, bu çox məsuliyyətli bir vəzifədir və biz bütün dövrlərdə Yeni Azərbaycan Partiyası seçki prosesində hazır vəziyyətdədir. Öz konkret adımları ilə Cənab Prezidentin yeritdiyi siyasət məhz bunu təmin edir ki, istənilən vaxt seçki keçirilərsə, xalqımızın mütləq əksəriyyəti Cənab Prezidenti müdafiə etdiyi bəllidir. Və yeri gəlmişkən bir sıra deməli, müstəqil həm xarici, həm də ki yerli deməli, qurumların keçirdiyi sorğuların nəticələrinə görə də hətta belə suallar olub ki, əgər bir həftə sonra seçkilər keçirilsə, onda kimə səs verərsiniz və Prezident Cənab İlham Əliyevə əhalinin mütləq əksəriyyətinin səs verəcəyi faktı üzə çıxıb. Bəli, bu günləri bu istiqamətdə işlər getməkdədir və o ki, qaldı səbəblərə, yəni 2018-ci oktyabrında olacaq seçkilərin məhz aprel ayının 11-də keçirilməsinin motivləri nə ilə bağlı idi, nədən bu addım atıldı, bu kimi suallar bir çox hallarda səslənir. Bu məsələlərlə bağlı Azərbaycan Respublikasının Prezidentinin ictimai-siyasi məsələlər üzrə köməkçisi Cənab Əli Həsənov da geniş, ətraflı şərh verib və onun şərhi bir daha aydınlıq gətirib ki, bu vaxt dəyişməsinin səbəbləri, motivləri nə ilə bağlıdır. Eyni zamanda Baş nazirin müavini, Yeni Azərbaycan Partiyasının icraçı katibi deməli, Cənab Əli Əhmədovun da bununla bağlı müsahibəsində ətraflı şəkildə bu addımın atılmasının səbəblərini aydınlıq gətirilib. Səbəblər bir neçədir və onların içərisində ən ciddi səbəblərdən biri onunla bağlıdır ki, bilirsiniz ki, keçən ilin sentyabr ayının 26-sında keçilmiş referendumu onun nəticələrinə görə ölkəmizdə prezidentlik müddəti 5 ildən 7 il artırılıb. Və belə olan vəziyyətdə 2018-ci ildə prezident seçkiləri keçirildikdən sonra təbii ki, bir də 7 il sonra 2025-ci ildə keçiriləcək. Və bizdə parlament və prezident seçkiləri adətən təxminən eyni aylara düşür. Oktyabr, noyabr aylarında bu proses baş verir. Və belə olan vəziyyətdə 2025-ci ildə Azərbaycanda həm də parlament seçkiləri təsadüf edir. Onu belə çıxır ki, 2025-ci ildə dalbadal şəkildə, paralel şəkildə, təxminən eyni vaxtlarda çox qısa bir zaman fərqi ilə çox mühüm, iki mühüm bu tədbiri keçirməyə ehtiyac yaranacaq. Bu isə təbii ki, onun keyfiyyətinə, onun keçirilməsi ilə bağlı prosesə müəyyən mənada mane ola bilər və bu olmasın deyə daha keyfiyyətli, daha obyektiv, daha şəffaf, daha hazırlıqlı bir seçkilərin keçirilməsi üçün prezident seçkilərinin müddətinin dəyişdirilməsi, yəni aprel ayının keçirilməsi ilə bağlı qərar qəbul edilib. Bu nöqtəyə nəzərən 2025-ci ildə də prezident və parlament seçkilərinin eyni vaxtda düşməsi problemi aradan qalxır. Oxşar vaxtlar düşməsi problemi aradan qalxır. Əsas ən mühüm səbəblərdən biri budur. Daha çox texniki səbəbdir, amma çox ciddi səbəbdir. Digər mühüm səbəb edir ki, 2018-ci il özəl ildir. O baxımdan ki, bu illəri çox mühüm beynəlxalq tədbirlər ölkəmizdə keçiriləcək, Cümhuriyyətin 100 illiyi keçiriləcək, eyni zamanda humanitar forumlar keçiriləcək. Yəni onlar da təxminən eyni vaxtda təsadüf edir. Bu nöqtəyi nəzərdən, yəni bu reallığı da nəzərə almasına ehtiyac yarandır. Eyni zamanda başqa bir həqiqət də söyləmək lazımdır ki, deməli, təsərrüfat ilinin əvvəllərində seçkilərin keçirilməsi bu nəticə etibarilə daha yaxşı idarəçilik üçün imkanlar yaradır. Nəinki 2018-ci ilin sonunda keçiriləndə bu artıq təsərrüfat ilinin sonuna da təsadüf edir. Bu baxımdan yəni il üçün, məsələn 2018-ci il üçün müəyyən edilmiş hədəflərin həyata keçirilməsi baxımından müəyyən mənada
müəyyən mənada boşluqlar yaranır. Və bu nöqtəyi nəzərdən də çox vacib idi ki, belə bir addımın atılması, həm də ki, yaxşı bir ənənənin əsası qoyuldu və hər ildə, hər 7 ildən bir təxminən bu dövrdə prezident seçkilərinin keçirilməsi hesab edirəm ki, daha qənaətbəxşdir, daha faydalıdır və daha səmərəlidir. İmam müəllim, amma sərəncamın mürəkkəbi qurmamış ona başqa tərəfdən yanaşmalar da oldu. Söhbət dağıdıcı müxalifət düşərgəsinin yaratdığı rəydir, formalaşdırmaq istədiyi rəydən gedir. Söylədiyiniz səbəblərin əksəriyyəti hansı ki qeyd elədiniz, sosial mediada çox müzakirə olundu onlar tərəfindən və hətta məsələ seçkilərin boykot edilməsinə qədər gəldi. Nə deyəcəksiniz? Bəli, artıq bilirsiniz ki, dağıdıcı müxalifət, radikal müxalifətin o iki qanadı, yəni bu Milli Şura və eyni zamanda Azərbaycan Xalq Cəbhəsi Partiyası seçkilərə qatılmamaq, onu boykot etməklə bağlı qərar qəbul edib. Amma məsələ ondadır ki, onların bu qərarı heç nəyə dəyişmir. Ən azı o səbəbdən ki, onların sosial bazası olduqca məhduddur. Və bu fikri biz söyləyərkən faqlara söykənirik. Məsələn, bütün müxalifətin yığışı birlikdə keçirdiyi deməli, mitinglərə təxminən 800-ə yaxın maksimum adam yığışır. Onlar da daha çox qohum-əqrəba, dost-tanış, onları toplamaqla bunu həyata keçirirlər. Və üstəgəllər jurnalistlər də orada olur ki, hadisəni işıqlandırmaq üçün və polislər təhlükəsi təmin etmək üçün yığışırlar, toplanırlar. Və belə olan vəziyyətdə kənardan baxanda hələ bu halda bir 800 nəfər əmələ gəlsə böyük bir şeydir. Və ona görə də mən hər zaman bu fikir deyəm ki, əgər müxalifətin ölkədə əhali arasında nüfuzu olsaydı, əgər onun böyük bir sosial bazası olsaydı və eyni zamanda seçkilərə hər zaman hazırlıqlı vəziyyətdə olsaydı, onlar belə söyləyərdilər. Deyərdilər ki, bizim üçün heç nəyə fərq etməz, çünki bizim arxamızda böyük sosial baza dayanır, xalqın böyük əksəriyyəti bizi müdafiə edir. Belə olan vəziyyətdə nəyin kafir edir, lap ilin əvvəlində də keçirsənin bizə fərq etməz. Amma bunu niyə söyləmirlər? O səbəbdən ki, bəyər söylədim kimi, onların arxasında axı dayanan qüvvə yoxdur. Onların arxasında ən başçası hakimiyyətin mənbəyi xalqdır. O xalq həmin qüvvələr, radikal qüvvələri müdafiə eləmir. Həm də bilirsiniz niyə müdafiə eləmir? Xalqımız müdrik xalqdır. Xalqımız 90-cı ilin əvvəllərində bu qüvvələrin əsl simasını görüb. Xalqın assosiasiyasında, xalqın düşüncəsində Azərbaycan Xalq Cəbhəsi Partiyası və eyni zamanda Milli Şura şuranın doğrudu assosiasiya nədir? Assosiasiya vətəndaş müharibəsidir. Assosiasiya bu torpaqlarımızın işğal olunmasıdır. Hakimiyyətsizlikdir, anarxiyadır. Bax, baş pozulluqdur. Bax, bunlar hakimiyyət uğrunda müharibələrdir. Və bunlar hamısı deməli assosiasiya yaradır. Xalqımız yəni bunları görüb və heç bir halda bu qüvvələri dəstəkləmir. Və hesab edirəm ki, həmin bu radikal müxalifətin ən düzgün addımı olardı ki, onlar indiki vəziyyəti real qiymətləndirib siyasi prosesləri tərk etməlidir, kənara çəkilməlidir və yeni qüvvələrin deməli mübarizəyə qatılmasına imkan verməlidir. Ümumiyyətlə siyasi fəallığı necə görürsünüz partiyalar arasında hakimiyyət uğrunda mübarizədə? Artıq bilirsiniz ki, deməli təxminən bir ona yaxın səhv eləmirəmsə, namizədliklər irəli sürülüb və burada müxalifət təmsilçiləri də var, müstəqil namizədlər də var, hakimiyyət də deməli, cənab prezident İlham Əliyev təmsil edir. Və bu nöqtəyi nəzərdən hesab edirəm ki, fərqli obyektiv, açıq, şəffaf seçkilərin keçirilməsi ilə bağlı hər cür şərait yaradılıb və eyni zamanda efir vaxtı ayrılacaq bununla bağlı və xarici müşahidəçilər beynəlxalq təşkilatlardan dəvət alınacaq. Və eyni zamanda onun müxtəlif texniki üsullardan istifadə edib bu prosesi nəzarətdə saxlama imkanları genişdir ki, burada qanuna zidd heç bir hadisə baş verməsin. Və yeri gəlmiş onu deyim ki, beynəlxalq təşkilatlar hər Azərbaycanda seçki başlıq tutduqdan sonra bu seçkinin əvvəlki seçkilərə münasibətdə irəliyə doğru atılmış addım kimi qiymətləndirirlər. Demokratiya yolunda yeni bir mərhələ kimi qiymətləndirirlər. Və belə də olmalıdır. Çünki Ulu Öndər müəyyən etdiyi siyasi kurs, yəni demokratik inkişaf yolu bu günləri cənab prezident tərəfindən uğurla davam etdirilir. Həm də sadəcə davam etdirilmir. Həm də bu çox sürətlə dəyişən dünyamızın o geosiyasi reallıqlarına adekvat şəkildə davam etdirilir və cəmiyyətimiz bu günləri onun fərqindədir ki, məhz Azərbaycan prezidenti cənab İlham Əliyevin rəhbərliyi altında Azərbaycanda bu günləri ictimai-siyasi sabitlik var. Azərbaycanda təhlükəsizlik mühiti var, Azərbaycanda inkişaf var. Bunu görməmək üçün gərək gözün kör olsun. Bunu görməmək üçün bu məsələlərlə bağlı ki, informasiyaları qəbul etməmək üçün gərək insanın qulağı kar olsun. Və bu reallıqla bağlı deyilən ifadələri, həqiqətləri, informasiyaları
deməmək üçün görüb, eşidib və deməmək üçün gələn insanın dili lal olsun. Buna öhdəyi nəzərdən xalqımız bunu hamısını görür və biz inanırıq, mən özüm Yeni Azərbaycan Partiyasının təmsilçisi olaraq və eyni zamanda Yeni Azərbaycan Partiyasının Beynəlxalq Əlaqələr Komissiyasının katibi olaraq, mən də onun fərqindəyəm ki, hər bir bizim 700 mindən artıq üzvümüz kimi, mən də onun fərqindəyəm ki, qarşıdakı prezident seçkilərində Yeni Azərbaycan Partiyasının vahid namizədi olan cənab prezident xalqımızın mütləq əksəriyyətinin səsini toplayıb növbəti deməli dəfə prezident seçiləcək və 7 növbəti 7 il ərzində Azərbaycanın o intibahının və inkişafının yeni mərhələsi başlayacaq. Əmin müəllim, növbəti 7 il dedik. O zaman bu fikirdən irəli çıxaraq, sizcə növbəti 7 ildə, xüsusilə xarici siyasətimizdə, sizcə prioritet qalmalı olan məsələlər hansılardır? Xarici siyasətimizdə hesab edirəm ki, dəyişməz, prioritet olan məsələ olacaq ki, ulu öndərin müəyyən etdiyi xarici siyasət kursu davam etdiriləcək. Söhbət deməli ilk növbədə çox vektorlu, balanslaşdırılmış, tarazlaşdırılmış xarici siyasət kursundan gedir və eyni zamanda da cənab prezident ona bir çeviklik gətirib, hücum taktikası gətirib və bu davam etdiriləcək. Dəyişməz olan, prioritet olan o olacaq ki, xarici siyasətimizdə milli maraqlar bütün maraqların fövqündə yenə də qalacaq, milli maraqların müdafiəsindən irəli gələn siyasət həyata keçiriləcək, eyni zamanda müstəqil siyasət davam etdiriləcək bu bir aksiyomdur. Və təbii ki, deməli, qonşularla münasibətlər həmişə kimi prioritet məsələ olacaq. Qonşularla münasibətlər yaxşı olmayanda, nəticə etibarilə digər istiqamətlərdə də münasibətlərin yaxşı olması mümkün deyil. Əsas məsələlərdən biri məhz qonşularla münasibətlərin inkişaf etdirilməsi olacaq. Və hesab edirəm ki, növbəti mərhələdə biz xüsusilə də multikulturalizm dəyərlərinin paylaşması istiqamətində, Azərbaycanın dünyanın multikulturalizm mərkəzlərinin bir olması istiqamətində yeritdiyi siyasətə davam etdirəcək. Bunun da bir aksiyom kimi qəbul etmək olar. Eyni zamanda ölkəmizdə ümumdünya mədəniyyətlər arası dialoq forumları, Bakı beynəlxalq humanitar forumlar, Bakı qlobal forumlar davam etdiriləcək. Bu siyasət artıq müəyyən edilib, bu siyasət mütləq həyata keçiriləcək. Və xarici siyasətimizin ən mühüm istiqaməti, ən vacib məsələsi və bugünə kimi də həllini tapmayan məsələsi Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin beynəlxalq hüququn norma və prinsiplərinə uyğun şəkildə həlli məsələsi gündəmin əsas məsələsi olacaq. Yəni, bu bizim xarici siyasətimizin prioritet istiqamətidir ki, biz bütün imkanlardan istifadə edib Qarabağ münaqişəsini məhz Azərbaycan ərazi bütövlüyü çərçivəsində həll etməliyik. Və cənab prezidentin bütün çıxışlarında, ən yüksək kürsülərdən çıxışlarında bu tezis, ana tezisdir. Bundan vacib ikinci məsələ yoxdur. Nə qədər ki, torpaqlarımız işğal altındadır, deməli, bu istiqamətdə işlərimiz əsas istiqamət olacaq və xüsusilə də bu nöqtəyi nəzərdən ordu quruculuğu və ordumuzun daha da möhkəmləndirilməsi, daha da gücləndirilməsi əsas məsələlərdən biri kimi qalacaqdır. Bəli, İlman müəllim, deputat, jurnalist, müəllim, həkim olmasından asılı olmayaraq hər birimizin arzusu odur ki, elə qarşıdakı 7 ildən biri məhz Qarabağ düyünün açılması illəri olsun bizim üçün. Biz buna ümid bəsləyirik və xüsusilə də ümidimiz ona görə artır ki, növbəti dəfə 7 il ərzində məhz cənab İlham Əliyevin prezident olacağına inanırıq və məhz onun rəhbərliyi altında münaqişənin həlli ilə bağlı bizim çox böyük uğurları imza atacağımız hesab edirəm ki, bu uzaq perspektiv məsələsi deyil. Biz buna inanırıq. Təşəkkür edirik, İlman müəllim. Çox sağ olun. Dəyərli vaxtınızdan ayırdınız, gəldiniz, geniş ətraflı şəkildə suallarınızı cavablandırdınız. Bir nəfər sizə. Belə, hörmətli tamaşaçılar, siz 2 Sahil İnternet Televiziyasının efirində siyasi baxış verilişini izlədiniz. Sonda bir daha bizi izləyənlərin, tamaşaçıları nəzərində çatdırmaq istəyirəm ki, siyasi elmlər doktoru, professor, Milli Məclisin deputatı Elman Nəsirov bugün siyasi baxış verilişinin qonağı oldu və suallarımızı cavablandırdı. Bir daha təşəkkür edirik. Hörmətli tamaşaçılar, siyasi baxış verilişinin növbəti buraxılışında yenidən görüşəcəyik. Bugünlük isə diqqətiniz üçün təşəkkür edirik. Salamat qalın.